Salam hörmətli izləyicilər. Bugün Kəpəz UEFA Liqasını sizə təqdim edəcəm. Artıq bildiyiniz kimi bu 8-ci bölümdür. Və qeyd etmək istəyirəm ki, bundan qabaq Kəpəz qrup mərhələsini məhz 1-ci yerdə bitirdi. Sevilla, Aston Villa, Olimpik Marsel'in olduğu bir qrupda. Və qrup mərhələsində isə 32-də bir mərhələdə Genoa'nın qonağı olduq və 3-2 hesabı ilə qələbə qazandıq. Bugün isə Genoa'nı məhz öz yerimizdə qəbul edəcəm. Heyətləri qurum. Qeyd edelim ki, HCC de bizi qane edir. Çok ehtiyatlı oynamalıyım bu oyunu. Kəpəz Azərbaycan, Genoa, İtalya, UEFA Avropa Ligası qarşılaşması. Oyuncular meydana çıxmağa hazırlaşırlar. Kəpəz sarı formada, Genoa komandası isə göy-qırmızı formada meydana daxil olurlar. UEFA Ligasının himni səslənir. Kəpəz futbolçuları xatirə şəkli özünüzdə görürsünüz, çəkdirirlər. Kəpəzin komandasının heyəti ekranda və düzülüş 4-5-1 taktiki sxemlə meydana çıxacaq. Və Genoa komandasının heyətini görürsünüz. 3-4-3 taktik heyətiylə yəqin hücuma meyilli oyun göstərəcəklər. Çox ehtiyatlı olmalıyam. Və hakimin fiti, oyun başladı. Əliyev, Axundov, Akiyev, Federico. Mərkəzdə boşluq vardı, yaxşı oynadı. Genoa'nın müdafiəsinə diqqətlə oynadılar. Genoa'nın əks hücumu çox təhlükəli gördülər və çox təəssüf hesab açıldı. Çox təəssüf. Yeah, I love the finish, but I think had the pass been delayed for just a second longer, I think he would have been flagged offside. From the pass. Onu da qeyd edim ki, məhz belə hesabla bizi qane edir və biz 1-0 uduzduğumuz halda belə növbəti mərhələyə çıxmış olacaq. Amma yenə də çalışacağım, bir qol vurum. Onun bizim üçün çox pis başladı. Top yenə itirdik. Well,
Özel gol olabilir. Herhalde tehlikeli uzun alındı ama daha da güzel bir vurma vardı. Genoa'nın heyetinde bir sıra tanınmış futbolcular var. Diego Capelli. Mesela adını göstermiyorlar. Kapıcıları Perin. Tanınmış futbolcular siyasını ayırt etmiyorlar. Bu arada Cermin Zerbesi top bizde. Kapıya darbe uğratacağım. Federico ile. Oh, çok mükemmel alındı. Çok mükemmel alındı zerbe. Heyif. Perin topu oyuna dahil etti. Perotti. Leaves it long. And he's made sure that that won't get through. Reşad Eyyubov, Hüseynov, Hüseynov, burada iki topu özünde saklayır, merkeze götürme, Martins, Reşad Eyyubov, boşluk, Rahşat Selim kafası, elinden Eyyubov, kapı zerbe vurabilir, kafasıya değen top, dışarı çıktı. Üçüncü zerbe Akındor. Zerbe çevirmediler. Kerimov, Hüseynov, Aliyev, Federico, Martins, Akındor. Akındor topu hala çözümde saklayır. Julien, yok top bitirdi. Eyyubov, merkeze Cebrail'e. Cebrail sağ canlının anladı. Sağ canlıktan Hüseyin'in yerine ötürmesi. Yok, Azerbaycan sağlığı etmek isterler yakin. Alınmadı. Long and high towards the flank. The clearance and very necessary. Topa yerleme faizlerini çok kümün ki biz öndeyik. Herhalde bir gol olursa çok yaxşı olar. Thrust towards the front line. Taxidis. Has he found his man? Nefesler yaxşı oynadı. Kerimov. Kerimov özü ilerledi. Merkez hattına kimi Cebrail'e ötülmesi. Julien yeniden sağ cinahını oynadı. Hüseynov. Hüseynov bir nefer geçti. Kapıya zerbe özü vurdu Perin yerinde. It's a long forward pass. Pressing öz neticesini verir. Reşad Eyyubov kaytardı Martins'e. Federico. Federico yaxşı oynadı, bir müdafiəsi keçdi. Ceza, zərbe. Bəli, 1-1 hesab bərabərdi. Müdafiəsindən dönen topu. Futbolcumuz zərbə ilə tamamladı, hansı ki bu zərbə bir-birə gətirib çıxartdı. Hesab bərabərləşdi, indi daha rahat oynamaq olar. Genoa komandasını
Keçmiş sizindeyik. UEFA Avropa Ligasında növbəti mərhələyə çıxmalıyam. Kəpəzlə. Çox yaxşı oynadı. Ötürməsi çox heyif ki. Tezəncə insanı bərabərləşdirmişdi və bayağı adım çəkdiyim Diego Capo öz komandasını 2-1 hesabıyla ileri çıxardır. Çox heyif. Burada mükəmməl ötürmə. Diego Capo da yaxşı açılmışdı. Zərbəsi və 2-1. Ümumi hesab 4-4 və bu hesabla da növbəti mərhələyə çıxırıq. Amma yenə də oynamaq lazım. Belə yox. Qurumuzu verə qədər ola bilərdim, yaxşı oyun üçün qaçmalı topun alınca. Belə də top cənazlı boyutlarında olduğu üçün hakim oyunu saxlamadı. Beləliklə birinci hissə bitdi, ikinci hissə də görünürək. İkinci hissə başladı. Heç bir bu arada yaxşı aldım topu. Yenə bitirdi. Martins sağ cinahla oynanan Cəbrayıllı. Eyyubov yaxşı gördü Hüseynovu. Hüseynov topa çata bilmədi. Out. General futbolçular yerinə yetirəcək outu. Perotti. Yəqin sarı, yox. Cərimə zərbəsi general futbolçular yerinə yetirir. Federico Avakiyev Avakiyev bir əvəzlənmə düşünürəm ki Murad Avakiyev çox yorğundur onu Diniyevlə əvəzlədim və Bəxtiyar Sultanovda hücumda aktivliyə olsun deyə Bəxtiyar Sultanovu da əvəzlədim, meydana daxil etdim. Axundov, Martins, Martins bir nəfər çox yaxşı keçdi, qapıya zərbə. Çox iyi. Qapıçı çox rahat şəkildə topu tutdu. Rəşad Eyyubov. Hüseynov geriyə oynadı. Yaxşı top etdirdik. Top dirəkdən meydanı tərk etdi. Hətta fikir verdiniz, səsi də bura kimi gəldi. Qapçımız top oyunu daxil etdi. Kərimov.
Cebrail'in artık yorgundu. Sağcına ha. Götürmen geride kalındı. Kapelin topu. Orada Hüseynov. Hüseynov. Göz ilerleyir. Herkes götürmesi yine geride. Terime yakın sarı verik olacak. Tehlikeden umudum. Body language here is a bit grim. It is not looking great at all. Checks on the touchline. Daha bir əvəzlənmə. Martin çox yorulmuşdu. Nəyin bahasına olursa olsun biz gol vura bilməsək belə Cano'nun gol vurmasına imkan verməməliyik. Çünki onlar gol vurduğu təqdirdə işimiz çox çətin olacaq. Çox heyf, offside. Gets it upfield. And it's Kapel. Aimed long and direct. Top bizdə olmalıdır. Bəli. Yenidən sadəcə Cəbrayıllı. Cəbrayıllı özü irəliləyir. Diniyev. Diniyev yaxşı keçdi bir nəfəri. Top yenə bizdədir. Top bitirdik. He's made sure that that won't get through. Yeah, the defense had him exactly where they wanted him. Didn't even give him the space. Yeah, he's pulled him up for that challenge. Offside. Well, offside. They aren't going to give up on that. It's all about the timing now. Kapitan əks aldı, kapitan. Təşkilə çıxacaqdı onun üçün. Çoxlu səhvlər ardardan. Yaxşı ki, vərəqə vermir hakim. Oh, it's opened up nicely for him. Diego Kapel. Oy, Kapel'in akrobatik zərbəsi müdafiəçidən döndü. Biz isə topu hələ də çıxarda bilmirik. Öz nəhayət top çöldən çıxdı. Əliyev son 10 dəqiqə. Yenə top itkisi mərkəzində. Diego Kapel. Top uzalaşdırdıq. Aleksandr. Yaxşı ilerlədi. Ötürməsi yaxşıdır. Cəbrayıllı. Qapıya asma eləcək. Bəli, Sultan olacaq. Çatmadı. Yenidən Cəbrayıllı. Aleksandr. Cərimə cərimə. Yox. Qapı qarşısına ötürmə etdi. Bəli. 2-2. 2-2 maralı qolun şahidi olduq. Canan'ın kapitanı. Kapitanı bizə köməli etdi bu qoldan. Bir şey verin. Hala. Well, who saw that coming? It has certainly made things interesting. İndi Genoa bir gol vursa, ekstra time, yani əlavə vaxtlara oyun gedəcək. Amma buna imkan verməməliyik. Into a minimum of 4 minutes additional time. Ehtiyatla oynamaq lazımdır.
atıyor zarba. Bu inanılmaz. Bu inanılmaz. Kapıya zarba. Direkten dönen top. Hücumcu topu bırakır. Topa çatanda ise topu çöle vurur. Artık bir dakika kalıp oyunun bitmeyene. Yine top etkisi. Bence nöbet mühendik. Cenova futbolcuların meyusluğu. Cepes Cenova 2-2. Galip geldik İtalyan komandasına. Ümumi hesap qeyd edeyim ki 5-4 hesabı qalib gəldik. Çox maraqlı topa yerləmə faizləri bu oyunda 62% bizim xeyrimizə göstərir. Qapıya dəqiq çərçivələrə zərbələr 4-4 bərabərdir. Pas dəqiqliyi isə 84% çəpəzdə 74% Cenova komandasında. Bilmirəm nə dərəcədə düzgündür bu statistik rəqəmlər. Hər halda qalib gəldik. Oyunun ən yaxşısı məhz bizim futbolçulardan seçildi. Və turun digər oyunlarında isə Malaga Bazeli məğlubiyyəti növbəti mərhələyə çıxdı. Tottenham Villarreal. Tottenham qalib gəldi. Borussia Mönchengladbach. Saint-Étienne məğlub oldu. Ajax Bayern München maçında Bayern Münih München futbolçuları növbəti mərhələyə çıxan tərəf oldu. Lazio West Ham. West Ham qalib gəldi. Milan Southampton. Milan qalib gəldi. Genoa Kepes məlumdur. Sociedad və Olympiakos komandasında isə Olympiakos evə getdi. Benfica Bordeaux. Benfica məlub oldu. Sevilla 1-2 hesablı Fiorentina Galatasaray Fransa klubuna qalib gəldi. Wolfsburg PSV Eindhoven qalib gəldi. Panathinaikos Torino'ya qalib gəldi. Valencia Udinese cütlüyündə Valencia qalib ayrıldı. Porto Swansea City'ni məğlub etdi və Olympique Lyon Napoli'ni məğlub etdi. Və növbəti oyunumuz çox maraqlıdır. Kimlə olacaq? Kəpəz Real Sociedad. Düşünürəm çox maraqlı olacaq. Əgər bu videoya da baxmaq istəyirsiniz, sizə kanala abunə olun. Rəylərinizi bildirin. Videonu bəyəndinizsə bəyən düyməsini basın. Sosial şəbəkələrdə paylaşa bilərsiniz. Bugünlük bu qədər. Hələlik.